sabahınız xeyir olsun. Çox dəyərli izləyicilərimiz, hər birinizi xoş gördük. Nuşican başladı, saatlar 11-i göstərir. Bəli, yenilənən Space telekanalında Nuşican artıq efirdədir. Və Farizi Raksananı da salamlayıram buradan, öpürəm çoxlu-çoxlu. Hər səhər izləyirəm mən sizi. Hər səhərdə bax sizi salamlamaqla başlayıram. İlk öncə tamaşaçıları, sonra da sizi. Çünki mənim şirinlərim, siz gözəllərimsiz və sizin mahnılarla orada mən də rəqs eləyirəm. Və hayatı təsbih yapmışım. Ən sevdiyim mahnılardan idi ki, verişin sonunda səsləndirdim. Sizə də təşəkkür edirəm. Uşaqlar, çox sağ olun. Öpürəm sizi, uğurlar arzulayıram. Və bugün bizim verilişimiz də çox maraqlı olacaq. Çünki maraqlı qonağım var. Bəyəfəndidir qonağım. Bəyəfəndilər olanda həmşə mənə özünüz bilirsiniz ki, xoşum gəlir. Çünki mətbəxtdə onlar özlərini necə göstərilər. Amma baxıram ki, o... Baxıram ərzaqlara. Deyəsən, pomidor yumurta bugün hazırlayacaq. Pomidor yumurtanı hazırlamağa nə var ki? İndi görək, gəlib deyəcək ki, mən heç pomidor yumurta da hazırlamamışam həyatda heç vaxtı, yoxsa hazırlamışam ya yox. İyul ayının 6-sıdır bugün. Görürsünüz, günlər necə tez-tez keçir. Dünən 5-i, bugün 6-sı. Bir də iyul artıq yola saldıq, getdi. İyuldu, birazdan da baxacaq, avqustu gözümüzü açacaq ki, məktəb başlayır artıq. Hər günümüzün, hər dəqiqəmizin, hər saniyəmizin dəyərini bilək, dəyərli izləyicilərimiz. Günümüzü gözəl keçirdək, hər birinizin günü uğurlu olsun, xeyirli olsun, işləriniz avanda olsun deyirəm və bu gözəl pozitiv sözlərlə, ruhla qonağımı dəvət eləmək istəyirəm. Qonağım, deməli, 5-ci Muğam müsabiqəsinin laureatıdır, Muğam ifaçısıdır, nə gözəl, Muğam dinləyəcək bugün. Fərqli-fərqli qonaqlarımız olur. Bugün də Elgiz Əliyevdir, xanəndədir. Elgiz, xoş gəlmişsən. Sabahın xeyir olsun. Musiqinlə gəlirsən. Xoş gördük. Reklamlar bitdi. Biz yenidən efirdəyik. Sizin efirlərinizin qonağıyıq. Bizə yenicə qoşulan tamaşaçılarımıza da xoş gəlmişsiniz deyirəm. Gününüz uğurlu olsun, sabahınız xeyirli olsun. Bizim gözəl, dəyərli xanəndəmiz, qonağımızdır Elgiz Əliyev. Bir daha xoş gəlmişsiniz Elgiz. Musiqinizi dinlədik. Məlumat verin. Bir salamlayın, ondan sonra musiqidən danışaq. Salam, xeyir olsun. Mən də salamlayıram sizləri və bizə bu gözəl verilişimizi izləyən bütün dəyərli tamaşaçılarımızı. Sizə dəyərli təşəkkürümü bildirirəm. Xeyirli, uğurlu olsun. Çox sağ olun. Yəni, ilk olaraq sizin verilişinizdə iştirak edirəm. Bəli, təşəkkür edirəm. Ekranlardan sevmişik, dinləmişik. Müğənni kimi. Bəli. Bugün də bir aparıcı kimi görmək özdə bir xoş oldu. Çox təşəkkür, sağ olun, minnətdarıq. Sizi də Muğam müsabiqəsindən hər kəs tanıyır. 5-ci Muğam müsabiqəsindən laureat olmuşsunuz. Ümumiyyətlə, Elgiz, məlumat verin. Yəni, düzdür, sizi tanıyırlar, amma tanımayan tamaşaçılar da ola bilsin ki, hər kəsi yeni nəsil var, ondan sonra köhnə nəsil. Yəni, bilirsiniz, hər gün, hər dəfə insan məlumat verməlidir, məsəl üçün. Mən həmişə deyirəm, filan müsabiqədən çıxmışam, belə-belə. Mən də istəyərdim bir xatırladasınız, yəni tamaşaçılara. Hansı müsabiqədən çıxmışsınız, nə vaxt olub, müəllimləriniz kimdir, haranı bitirmişsiniz. Yəni, bu qısa bir xatırlatma mənim özümə də çox xoş olar. Demək, Aygün xanım, mən Ağdam rayonunda doğulmuşam və 93-cü ildə məcburi köçkün kimi oradan köçmüşük. Ağcabədli rayon, Qaraxanlı kəndinə. 96-cı ildə mən bilinib səsim var 9 yaşında olanda. Bəli, Aysa, uşaqlıqdan o da bir maraqlı bir epizod əsasında olubdur. Onda danışarsınız. Hə, danışaram onda. Və ondan sonra mən gəlmişəm Bərdədə, Əmimgildə. Yəni orada bir nömrəli uşaq musiqi məktəbində, yox, 2 nömrəli üzr istəyirəm. 2 nömrəli uşaq musiqi məktəbində dərs almışam Ramiz Bəkirovdan. Və sonra isə 99-cu ildə Respublikanın xalq artisti, mən ustadım Məsum İbrahimov, profesor Məsum İbrahimov, bəli. Salamlayırıq Məsum müəllimi burada, sabahınız xeyir olsun. Bəli, o məni dinləyib və dəvət edib Bakıya, mən 99-cu ildən onun yanındayam, Məsum İbrahimovun yanındayam. 2001-ci ildə, demək, 99-cu ildə Astarada keçirilən uşaq Muğam müsabiqəsində qalib olmuşam. Ay, nə gözəl. 2001-ci ildə Pöhrə 2001 festivalında qalib olmuşam. Bax, burada saxlayın, yadınıza qalsın, Pöhrədə qaldıq, davam eləyəcəyik, maşallah. Görürsünüz, ona görə deyirəm, deyin. Tamaşaçılar da bir xatırlatma olsun ki, maşallah, böyük bir işlər görmüşsünüz və alo deyəcəm, Bəsli xanım gözləməsin bizi çox. Alo, sabahınız xeyir.
Sabahınız xeyir Aygün xanım, sabahınız xeyir. Sağ olun, necəsiniz, xoş gəldiniz. Çox sağ olun, çox sağ olun Aygün xanım, yaxşıyım, sağ olun, siz necəsiniz? Çox sağ olun, biz də yaxşıyıq, hər gün canlı olaraq sizin qarşınıza çıxırıq, necə ola bilərik, gözəl. Çox sağ olun, mən sizin daimi ölüşünüzün daimi tamaşaçısıyam, hər gün sizi izləyirəm və sevirəm sizin mahnılarınızı da. Nə gözəl, nə gözəl, çox təşəkkür edirəm. Uzun ömürlü olsun Aygün xanım. Ölümün her seher güzel konağısınız. Çok güzel de giyinmişsiniz. Ne yaraşıklısınız maşallah. Allah saklasın sizler. Ay ne güzel, çok sağ olun. Böyle tarifleyende adamı nece hoşuna gelir. Çok sağ olun ay Besti xanım. Seher seher bana böyle enerji verdiniz. Güzel sözlerinizle. Hakikaten de dediklerin doğrudur. Konağınız ilginç. Bəli, bəli. Mahnıları bizi çok peyzaj ediyor. Doğru deyirsiniz. Güzel de görünüşü var. Çok güzel de yaraşır studiyaya. Bizler de çok sabırız. Siz ne güzel tamaşaçısınız ki. Hamıya güzel sözler deyirsiniz. Allah sizin rüyayınıza göre versin. Çok sağ olun. Size can sağlığı, uzun ömür arzuluyorum. Minnettarım. Var olun, var olun. Dünyanın her yerinden hoş sesi gelsin. Çok sağ olun. Ellerinizden öpürüm, var olasın. Biz sizi çok seviriz. Sağ olun Besti xanım. Teşekkür ederim. O güzel zamanınızı bize həsr etdiniz, təşəkkürlər, öpürəm sizi çoxlu-çoxlu və deyir ki, daimi tamaşaçısıyıq. Mənim də ən sevdiyim söz daimi tamaşaçıdır. Yəni ki, hər gün öyrəşiblər artıq. Etibarlı tamaşaçıdır. Etibarlı tamaşaçıdır, ay sağ olun. Yıxıdan duran kimi artıq bilir ki, səhər yeməyimizi hazırlayır, qoyuruq çayımızı, qabağımızı, kofemizi və Aygün xanımın nuşican verişi başlayır. Görəsən, kim olacaq qonaq? Görəsən, hər gün burada qeyri-adi hallar olur, elgisən, biləsən. Dünən burada Anar idi qonağım, bizim Space telekanalı əməkdaşı. Anons qrupun bütün uşaqları buradaydı. Burada bir oyunlar görsətdilər. Mən özüm şoktaydım, belə baxırdım bunlara. Yəni, mənim efirimdə hər gün maraqlı hallar olur. Bizi izləyin, mütləq izləyin. Yenilənən Space telekanalını izləyin, çünki bura çox maraqlıdır. Bəli, Elgis, pöhrədə qalmışdıq. Buyur, bana yadımda qalın. Pöhrə 2001-də qalib oldum. Ondan sonra 2005-ci ildə hərbi xidmətə yola düşdüm. 2007-ci ildə qayıtdım. 2007-ci ildə Asif Zeynallı adına musiqi kollecinə daxil oldum. Bəli. 2011-ci ildə oranı bitirdikdən sonra konservatoriya, milli konservatoriya daxil olmuşam. 2015-ci ildə oranı bitirmişəm, muğam müsabiqəsinə qatılmışam. Və əsas məsələ oradan başlayır. Bəli, yəni əsas düzdür. 2000, demək olar, uşaq vaxtı o festivallardan onları kənara qoysa, 2009-cu ildən düzdür mən televiziya kanallarına çıxmağa başlamışam, amma bizim üçün ən əsas pasport muğam müsabiqəsi oldu. Və muğam müsabiqəsində də təbii ki, indi dünyasını dəyişənlər Allah rəhmət eləsin, böyük sənətkarların qarşısında imtihan vermişik. O da mən deyərdim ki, o da bu muğam müsabiqəsinin iştirakçıları üçün Aygün xanım, bir diplomdur onların. Əlbəttə ki. O, bəlkə də elə ən əsas diplomdur. Bax, bir dənə söz deyim. Bildiyimiz kimi qonşu kanal, yəni deyəcəm, Nanəlinin verilişində müğənnilər ki, çox çıxdılar, hamısı xanəndə. Hal-hazırda bu dəqiqə Azərbaycanın nömrə bir toylarının ifaçılarıdırlar. Hamısı o verilişin, yəni ki, düzdür, özlərinin səsi var. Amma tanıtım da önəmlidir. O verilişin sayəsindədir. Bugün hamısı öndədirlər, qabaqdadırlar. Sizin də dediyiniz kimi, o yarışma... Özəlliyi və səviyyəsi də onda idi ki, ora sənət olan insanlar dəvət olur. Bəli. Bu, ən vacib amillərdəndir. Bəlkə gəldik muğam müsabiqəsində... Bu muğam müsabiqəsindən sonra mən 2017-ci ildə Kipirdə Türk Dili Ölkələr Festivalında Qran Piri mükafatı qazandım. Biz həmin ilə 6 ölkə, 9 şəhərdə olduq, konsertlər verdik 21 gün ərzində. Bəli. Və həmin il mən magistraturamda qırmızı diplomla bitirmişəm. Yəni belə, indi şükür Allaha, indi müəyyən yenə maşallah, bax, böyük bir məsuliyyətli işin öhdəsindən gəlmirsən də, maşallah, və gəlirsən də, gələcəksən də, belə soruşma ayıb olsun, neçə yaşınız var? 35. 35, yəni illəri dediniz. Çox azdır, qabaqda da sizin hələ böyük uğurlarınız inşallah. Və o məsuliyyətli işlərin öhdəsindən gəlmirsiniz. Görəsən, mətbəxtdə yemək pişirməyin öhdəsindən gələcəksinizmi? Gəlməyəcəksinizmi? Amma çox asad yeməkdir. Ağır yemək seçmiş. Çox asad yeməkdir. Çox pomidor, yumurta. Pomidor, yumurta pişirməyinə var. Siz özünüz də sənət adamsınızdır. Gəlin bir dənə baxaq. İşlərimiz çöllərdə olur, ancaq işimiz gücümüz. Ay, sağ ol. Bax, biz yağı reklamlarda əritdik. Yağımız artıq əriyib. Deməli, pomidorlar, hazır pomidorlar da var sizin üçün. Belə də var. Hansını istəyirsə, ondan başlayır. İstəyirsə, bunu biraz doğrayaq.
ataq yoxsa? Belki elə siz bayaqda vurğuladınız. Bunu istəyirsiniz. Bu çətinin öhdə. Deməli adam çətinliyin öhdəsindən gəlib deyə ona asandı lazım deyil. O da çətini istəyir. İndi o üstünüzə dəysə necə olacaq? Önlük də geyinməmişsiniz. Canınız sağ olsun, heç olmaz. Üstünüzə deyəcəm, bu hazırdır da. Necə məsləhətsiz bilirsiniz, elə deyim. Mən yenə də deyirəm, mənim üçün fərqi yoxdur. Mən bunu seçərdim, mən bunu bayaq da demişdim. Hə. Amma bu sizin üçün hazırdır. Necə istəyirsiniz? Hə, bunu doğrasaz, tökürəcəyiniz. Azər axşam burada deməli yemək hazırlayır, önlük də taxmayıb, ağda köynək geyinib. Bütün üstü oldu belə tamat, yazıq da görüşə gedir, bilmir kimdi üstünü təmiz, bilmir neyiniyə ki, heç nə eləyə bilmədik. Qıpqırmızı qaldı, maşınsız da gəlmişdi deyə, maşında köynəyi də yox idi, taksi ilə mindi getdi. Mən hər ehtimal qoymuşam maşına. Siz görmüşsünüz, əla, onda problem yoxdur. Tamam, ürəyiniz necəsin, mən sizə bıçaq verim, balaca da var, böyük də var. Hansını istəyirsinizsə, böyük bıçağımız da var, balaca bıçağımız da var. Anar dünən mənim üstümə belə gəlirdi. Belə gəlirdi. Tamam, biri böyük, biri balaca. Hansını istəyirsiniz, buyurun. Çox asan yeməkdir, deyim sizə. Pomidor, yumurta. Ümumiyyətlə, mətbəxtdə olmuşsunuz. Olmuşam. Siz də mənim kimi eləmək istəyir, hər bıraq. Qonşu kanallarda, belə, hə. Aysa, ucu budur. Tamam, siz kişilər daha çox bərk eləyirlər. Mən bir yaxşı kebab çəkirəm. Aha. Hə, bir də pomidor yumurta pişirəm. Pomidor yumurta pişirmişsiniz? Pişirmişəm. Aa, nə gözəl. Bundan başladıq, bundan. Başda onunla. Ürəyin necə istəyir? Onu da əlavə edəyərik sonradan, bilmiyorum. Problem yoxdur. Əlinizi yumuşdunuz, ona görə demirəm. Yəni, ümumiyyə, kebabı kişilərin hamısı bilirəm də, kebab eləyirlər. Bu verilişin özəlliyi də budur, bax, Elgiz. Özünü sanki evdə hiss edirsiniz, demirəm. Yəni, sanki bir mətbəxtəsən. Doğrayırsan, hazırlayırsan. Maraqlı olur da, tamaşaçı üçün. Bəli, çox maraqlıdır. Tamaşaçıya da bilirsən, nə qədər olub ki, burada qonaqlar var ki, zəng vururlar ki, aydır, ilkin də burada yemək pişirirdi məndən, ilkin əhməd olsun. Mən də Ağdamlı, yerlindir də sənin. İlkin Cəbrayildəndir. Cəbrayil, mən Ağdam bilirdim. Hə, Cəbrayildəndir, bəli. İki tərəfi də Cəbrayil. Mən bilən, bəli. Dəxli yoxdur, əsas odur. Qarahədə fərqli bir bayaqda danışırdıq. Doğrudan deyirsən, vətənin heç biri, yəni hamısı vətəndir, torpaqda, hər biri bizim vətənimizdir, əsas odur ki, Qarabağımız bizimdir. Şükürlər olsun, bəli. Deməli, ilkin burada olanda, ilkin qəşək-qəşək yemək hazırlayırdı. Yəni, dediyim odur ki, zəhv vururlar. Duzlu adam deyil ilkin. İlkin mənim illərinin dostudur, dostumdur. 2000-ci illərdən. İlkinin yanı yadıma gəlir, dedim, nə olar, mən muğam öyrət. Muğam öyrətdə də belə deyir, hə, yaş gedir, otururdum dərsdə. Arif müəllimin dərsində Respublikamızın xalq artisti. Allah can sağlam etsin. Mən Aycı Kamilə ilk açılışda oxuduğum mahnı da Arif babayılmazdır. Babanızı bilirəm, həmin qurban edin. Mən Arif müəllimə can sağlığı arzulayıram. Çox istəyirəm Arif müəllimi. Mənim atamın da adı Arif idi. Yəni, Arif adı mənim üçün ən gözəldir. Arif babaya hamı çox istəyir, həqiqətən. Bəli, yəni Arif müəllim də qəşək muğam öyrədirdi. Deyirdi, bala, sən də öyrənmək istəyirsən. Deyirəm, deyir, sən halal olsun. Sənə halal olsun deyir. Yəni, estrada müğənnisi, amma yenə gəlirsən onu öyrənməyə. İmkan verdilər ki, bu ilkingi. İmkan vermədilər. Deyir, neynirsən? Çörəyimizi əlimizdən alacaqsın sonra. Demək, bir dəfə Arif müəllim sinifində oturmuşuq. İndi biz orada, yəni o sənətkarlarımızın hamısını sinifinə keçirdik ki, bəhrələnək də. Ay, sağ olun, bəli, doğru. Nəysə, bir dənə, harusa bir 56-57 yaşında bir arvad gəldi, böyründə də sağlıq, bəli, yoldaşıdır, onun da harada bir 60 yaşı olar. Aha. Gəldi ki, salam ay Arif mənim, dedi, ay, bala, salam ay bacı. Dedi, bəs biz istəyirik. Öyrənmək. Bir kişi oxusun. Yoldaşı. Baba, Arif mənim də qalış ki, niyə belə tələsmişsiniz? Onda sonra bandarım, çox tələsmişsiniz. Niyə belə tələsmişsiniz, nəysə. Yox, ya Arif müəllim, arzumuzdur. Öləcəm ol. İstəyir ki, elə bu oxusun falan eləsin. Bəhmin, ya deyir, oxusun ona. Nəysə, bu Allah saxlamış ağızdan açdı. Qəşək oğudur, heç olmasa. Yox, qoyunun dibindən gəlir də səs. Vay, özə yoldaş, Allah biri kişinin heç oxumaqdan yazıq kişi istəmirmiş. Arvat onu tutub gətirib ki, sən oxuyasın, filan kəsin əri müğənnidir. Bax, görsən nələri var, milyonçudlar, sən də müğənni olmalısın, ey mütləq. Dözə bilmədi, qayət ki, ay ərbat, bunu evdə iğnə udurub gətimsən. Ay Allahım. Çələyin arasında deyirəm, bunu iğnə zad deyirəm. İğnə udurmuyub, əksinə onu oxudurmağa gətirmişdi ki, bir səsi çıxsın, təəssüflər olsun, bir səsi çıxmıyor. Yəni, səsi çıxmır da, mədəni şəkildə deyir. Yəni, bu səs elə bir şeydir ki, bunu məcbur deyil, bu nəsildən, kökdən, bu elə bir şeydir ki, məsələn, mənim əmim xanəndə olub, mənim əmim olub deyəndə, əmim hal-hazırda
sağdır, yaşır, Allah can sağlığı versin, ama oxumur da, indi yaşı, oxumaq yaşı deyil. Əmim Hacı Baba Hüseynovun rəhmətliyin tələbəsi olub, bəli. Nəsil də mənim atamın da gözəl səsi olub, anamın da, qardaşlarımın da, hamısının səsi var. Amma səs olmaq o demək deyil ki, müğənni olasan, xanəndə olasan, birbaşa ifaçı olmalıdırlar. Yəni o eləsi var ki, deyir, mən istəmirəm heç. Yəni o səs genetikdir, bunu demək istəyirəm. Allah rəhmət eləsin, bank sektorunda işte çalışırdı, amma... Səsi var. Görsəz ona, siz də kimdən keçib onda, siz də əmdən? Mən ata tərəfdən keçib. Hədə ata da, biz də ata tərəfdən. Bibilərimin, əmimin, sonra atamın dayılarının yaxşı səsi olubdur. Mənim də, genetikdir, səs mümkün deyil. Yəni övladlar, bax bizdən övladlarımıza keçə bilər o. Amma səsi olmayan bir insanın mümkün deyil ki, bu səsi olsun da, yəni övlad məcburdan deyil. Düzdür, vacib amildir, söhbət ondan getirir. Amma o, əlbabam əlmanlar rəhmət eləsin, həmişə müsabiqədə bizə yaxşı bir söz deyil. Deyirdi ki, deyirdi, unutmayın, zəhmət 70%-dir, istedad 30%-dir. İstedad onsa səsin varsa, sən oxuyan kimi doğulmuşsun. Eynən, amma gərək əziyyət çəkəsin, amma zəhmət çəkəsin, zəhmət mütləq amildir. Çox doğru, maşallah, baxdım sən pomidoru. Çox səliqə ilə və danışa-danışa əlini ləngitmədin, onu doğradın. Hansı bürcüsən, İlgiz? Tərəzi. Mən də tərəziyəm. Doğrudan. Ona görə bax, görürsən, sıralaman düzümün o qədər doğrudur. Mən ona görə baxırdım ki, və onu düzməyindən artıq bildim ki, sən tərəzisən. Yəni, tərəzilər o qədər səliqəli olurlar ki, tərəzilər o qədər sıralamanı, o qədər düzgün. Həssas olurlar, səliqəli olurlar, istedadlı olurlar. Dürüst olurlar. Tərəzi bürcü anında hiss etdim onu, tərəzi olmağını. Çox gözəl bürcüdür tərəzi bürcü. Tərəzi bürcünün qədrini bilin, hər kəs. Ailəli sizsiz? Bəli. Uşaqlar varmı? Yox. Təz ailə qurmuşsunuz? Yox. 8 il var. Allah sizə evlat versin inşallah. Ay İlgiz. İnşallah ki, Allahın köməkli ilə, inşallah ki, tezli ilə bir o xəbəri eşidək. Mütləq, mütləq. Ondan gözəl nə xəbər ola bilər ki? Ya Rəbbim, inşallah ki, İlgizə də evlat qismət etsin. Amin ilahi, amin. Amin. Hər şey Allahın əlindədir. Zamanı, vaxtı var İlgiz. Bəli, əlbəttə. Ona şükür etmək və səbirli olmaq lazımdır. Şükür eləməkdən başqa ayrı nəyə lazımdır. Bəli, çox doğru. Çox xoşuma gəldiniz həqiqətən. Sizlə belə heç ünsiyyətdə olmamışdım. Adətən, doğrudan insanı ilk baxışdan deyil də... Əslində, məclisə düşmüşük, sadəcə olaraq. Mən gələn ərəfədə siz oxuyub çıxırdınız. Məclisdə? Niyagarada bir-iki dəfə mən rastlaşmışam. Olub. İndi ola bilər ki, mən sizi tanımışam, siz tanımışam. Ola bilər, ola bilər. İnsanın yaddaşı... Amma məndə belə bir yaddaş şeyi var. Göz yaddaşı çox güclüdür. Görən kimi insanı yadımda saxlayıram. Onlar, inşallah ki, Allahın köməkliyindən tez-tez biz sənlə evşənliklərində görüşək. Toylar necədir ümumiyyətlində? Qarşıda məhrəmlik gəlir. İndi hal-hazırda necədir? Ümumiyyətcə, valla, mən həmişə olana şükür eləyən adamam. Çox gözəl. Bəli, çünki o qədər çətinliklər görmüşük ki, həmişə nəyəsə bir balaca sıxıntı olanda da çoxunu barxıya baxıb, min dəfə şükür eləyəm. Çox doğru, bəli. Hər şeyi öz zəhmətimdən, əziyyətimdən qazandığıma görə. Doğru, doğru. Amma indi şükür Allaha, əsas olduq dolanıda. Bəli. Öz ehtiyaclarımızı müəyyən bir hissəsini ödəyə bilirik, şükür olsun. Nə gözəl. Və səsi necə, İlgiz, qorumağı? Belə bir qaydan varmı sənin? Məsələn, toylarda bəzən görürsən ki, özləri ilə çay gətirirlər, qorxurlar ki, birdən nəsə səsimi... O şeylər məndə yoxdur. Onu ürəyində olunmur. Mən onu bir dəfə təkcə solo konsertində eləmişəm. Da çox doğru. Solo konsert haqqında danış. Ay, sağ ol. İndi ondan danış görüm, nə vaxt olub bu? Bu, aprel ayının. İstəyirsən, mən yavaş-yavaş onları əlavə eləyim. Çünki sən burada istidən pişdin, biraz o tərəfə keç. Bura çox istidir. Bunu tökək ora. Hə, yavaş-yavaş tökək, amma cızdılanmayacaq, qorxma. Çünki qırağa qoymuşam onu mən. Əsas məsələ sənin üstün batmasın. Mən onu fikirləşirəm ki, üstüvə yağ sıçramasın. Yox, işimi bilən adamım. Heç nə olmadı, buralar təmizdən aralı olmaq. Bunu da əlavə elədik. Yavaş-yavaş doğradıqca əlavə eləyərsən. Aprel ayının 19-unda. Demək, 2017-ci ildə Ağcabam olmuşdu konsertimiz. Nə gözəl. Bəli, 17-ci ildə təbii ki, Xatirə Xalq Çalğı Ansamblinin bir yerdə bizim Dövlət Kanalının köməkliyidir. Telekanalın salistisən ya yox? Salisti idim. İdisə, indi deyilsiniz. Bəli. Amma orada Könül Məmmədli ilə, həmkarım Könül Məmmədli ilə bir yerdə olmuşdu. Könül də mənim
çok yakın rəfiqəmdir. Könlü de salamlayıram mən de buradan. Könlü de demişim, könlü de gelecek verilişe. Görür ne zaman vaxt tapsa. İnşallah. Ama bu ilki konsertim, ilk həm hesabat konserti Mədəniyyət Nazirliyinin ve Muğam Mərkəzinin birgə layihəsiydi. Bəli, mən de dekabrda nəzərdə tutmuşam. İnşallah. İlin sonunda. Çok düzdür, ulu öndere, doğru da ulu öndere həsr etmiş. Elə biz də ulu öndere həsr eləmişdik. Dəyəli konsert olaraq inşallah Allah qismət etsin mən onu. Və mən həm də Muğam Mərkəzinin solistiyəm. Nə gözəl. Bəli, gözəl gününüz olsun. Və orada demək olar ki, deyilənlər deyirəm, biraz mən o mənəmlik bizə aid olan bir şey deyil. Bəli, bəli. Mənəmlik tək Allaha məxsusdur. Çox doğru. Anışlaq və gözəl konsert keçdi. Ustadlarımızın dediyinə görə. Aha. Harada olmuştu konsert? Muğam Mərkəzində. Muğam Mərkəzində. Ne gözəl, mənim ən sevdiyim yerdir. Muğam Mərkəzi inşallah mən də. 300-ə yaxın qonağımız var idi. Bəli, mən də oranı nəzərimdə tutmuşam inşallah. Oranın səhnəsi çox gözəldir həqiqətən. Həm də əsl musiqi ocağıdır beşiyidir. Çox doğru, musiqi ocağı. Yadda burada da saxlayırıq, davam edəcək. Hal-hazırda reklamlarımızdır. Reklamlardan sonra bura çox maraqlıdır, biz izləyin. Eşk olsun, Marabı. Eşk olsun. Marabı. Ən gözəl mahnılardan idi. Çox gözəl mahnı və gözəl ifa təşəkkür edir. Amma mahnı tez bitdi. İstəyirdim biraz da uzansın. Bir balaca. Mahnı elə bir tez qutardı, tez bitdi. Olsun, evi yoxdur. İndi növbəti mahnı da səsləndirəcək inşallah. İnşallah. Və reklamlarda biz harada qalmışdıq? Deməli, pomidor yumurta haqqında elə biz danışaq. Əlavə elədik, doğramış var. Çox səliqə ilə doğradı. Maşallah olsun. Demək ki, belə həyat yoldaşı, həyat yoldaşı deməli evdə bizi izləyir. Həyat yoldaşına hər zaman güvənə bilərsən. Bax, görsən, yemək də hazırlayır. Allah eləməz, Allah eləməz. Bəzən bir də görürsən, xəstələnə bilər. Onu tez-tez ona süt da hazırlayarsan, şorba da yəni. Tez bazar yəni onu. Kişilərin bilməyi çox yaxşıdır yeməyi, vallahi billahi. Tələbəçiliyi öyrədib də hamısını. Hə, tələbəçiliyi öyrədib doğrudan da. Kişilər qadınlardan əslində daha gözəl yemək hazırlayırlar, bilirsən zaman. Əllər dadlı olur. Bəli, hə. Onlar daha çünki çox titiz, dəqiq işləyirlər. Qadın deyir ki, bunu da əlavə eləyim, onu da eləyim. Kişilər deyir, yox, nə yazılıbsa onu əlavə eləmək lazımdır. Yəni ona görə. Necə? Yumurtaları sındırmı yavaş yavaş? Bəli, bəli, başlaya bilərsiniz. Pomidorları xırda-xırda doğradı Elgiz. Heç kəs də imkan vermədi, valla özü elədi hamısını. Sonra da əlavə etdik yağa və orada artıq onlar pişirlər. İndi də yumurtaları qəşək çırpıb üzərinə əlavə edəcək. Əsil yay yeməyi. Göyərti olsaydı, məsələn evdə üzərinə kimsə istəsə xırda-xırda biraz doğramış göyərti də əlavə eləyə bilərsiniz üzərinə görüntü. Kükü başqa ana bunun üzərinə elə bir ki belə görüntü kimi gözəl olsun deyə əlavə etmək olar. Görə bizim soyuducumuzda göyümüz var. Bizim soyuducumuzda dünən hamısını yemişik. Burada biraz nanə var. Eybi yox. Bugün göy məsələsini həll eləyərik. Hər gün demək olar ki biz göyərtidən istifadə edirik yay olduğu üçün. Tez-tez, rahat və tez və bir də yüngül yeməklərdir, yayın yeməkləri. Belə, konsert haqqında danışırdıq Elgiz, davam eləyək. Konsertimiz deyilənə görə çox yaxşı konsert oldu. Aha, nə gözəl. Yaxşı. Televiziyada göstərdilərmi, dövlət televiziyasında? Televiziyada inşallah verilməlidir Allah qoysa. Aha. Yenə mən Space kanalında rəhbərim. Tarixini deyərsən, biz də bir baxarım. SBS kanalda inşallah verəcək. Ay, nə gözəl, nə gözəl. Təşəkkürümü bildirirəm. Və orada maraqlı olan bir şey oydu ki, Aygün xanım, mən artıq böyüklərdən özür istəyirəm, bir 10 ildir pedagoji fəaliyyətlə də məşğulam. Tələbələriniz də var, nə gözəl. Bəli, tələbələrim var, hamısı. Mənim hətta bu axırıncı Muğam müsabiqəsində də tələbəm olubdur. Çox gözəl, bu elə müğənninin ən böyük əldə etdiyi ən böyük uğurdur ki, onun tələbələri var artıq. Sizin bir sual verəcəm. Buyurun. Deməli, sizin ən çox muğam ifaçılarının arzuları, istəkləri budur, səhv etmirəmsə. Onlar istəyirlər ki, operada ifa etsinlər. Yəni, sizin də belə bir istəyiniz var mı? Bəlkə də oxumusunuz. Yəni, operada ifa etmişsiniz mi? Operada, operanın özün səhnəsində başqa bir konsertdə də ifa eləmişəm. Amma Leyli Məcnun pərdəsinin Leyli Məcnunda müəyyən pərdələrə oxumuşam konsertlərdə. Çünki biz tələbə olan müddəti hər gün demək olar, hər gün olmasa da ayda bir 4-5 dəfə operada müəllimimizin Şah İsmail, Aşıq Qərib, ondan sonra təbii ki Leyli Məcnun
Bunların hamısını bir-bir izləmişik. Mən sizi inandırım ki, mən artık konservatoriyada oxuyanda bizə Hafiz Quliyev, Mehter İnci Sənə xadım, o bizə opera səhnəsindən dərs deyəndə biz artık orada Leyli Məcnunun bütün pərdələrini, sözlərini əzbər bilirik. Maşallah. Çünkü bilirsiniz neye göre? İzlemekten. Bilirsiniz, ben inanıyorum. Sənətini sevməlisən. Bax, onu deyəcəydim ki, peşekarlıq müğənninin necə deyim, özünə güvənliyi, bax belə izah eləyəcəm, onun sənətinin sevməyidir. Ümumiyyətlə, bütün peşələr elədir. Sənətini gələk çox sevəsən ki, sonra da özgüvənli şəkildə də danışasan ondan belə elə. Çünki bilirsən ki, bu sevgidən də sən onları əldə eləmişsən. Her şeyin başında o sevmek durur. Yani her şeyin başında sevgidir. Çünkü başka bir iş hakkında fikirləşə bilmirəm. Bəli. Ama indi bilirsiniz necə, sənəti sevməklər, nə bilmək, böyle baxırsan bəzən indiki cavanlara, gənclərə, cavanlar deyəndə bizim özümüz də cavanlıq gəncəyə, ama yeni yetişən nəsil məsələn, biraz daha 16, çox meyil komersiyadır. Bəli, komersiya düşünürlər, nə bilmək, yani sənətə fikir vermirlər. Əsas məsələ sənətdir. Sevin. Sənət çox önəmlidir. Bəli. Bax, arifeyləri dinləyin. Bax, görürsünüz necə deyir ki, otururduq deyir, hamısını öyrənirdik. Şah İsmail deyir, bir yerlər deyir, yox idi ki, biz onları bütün günü əzbərləməyə oxumayaq. Həm şey olur. Mən olub ki, saatlarla, günlərlə Rübaba xanıma qulaq asmışam. Allah rəhmət eləsin. Rübaba xanıma, Şövkət xanıma, Nərminə xanıma. Otururdum saatlarla, muğamı öyrənirdim. Qoyub qoşurdum. Təsəvvür kasetlər idi də onda. Bəli. YouTube falan təzə-təzə çıxırdı. Kasetlərdi. Həqiqətən bizim o yeni yetmə dövrümüz elə düz deyirsiniz. Məsələn biz gəlirdik dərsdə oturanda balaca belə o vaxtı şey vardı, səs yazan magnetofonlar. Bəli, bəli. Vallahi ay bax onu deyirəm. Ora kaseti qoyurduq qəşəng. Səslərimizi də yazırdıq ay, doğru deyirsiniz. Bir dənəli belə kaset. Yəni belə əziyyətlərlə belə əziyyətlərlə deyəndə o dövrün tələbatı idi. Bu o dövrə belə uyğun idi. Biz də belə hərəkət edirdik. O da heç o da olmuyub, doğru deyirsiniz. Bir başa oxuyub belə səslərini yazırmışlar. Və amma sizi inandırım ki, Aygün xanım, bugünkü gündə məsələn siz özünüzün Aygün xanım olmaqda və o yaxşı ifaçılardan söhbət gedirəm. Bunların hamısının sənətdə özlərinin təsdiqləməsinin başlıca səbəbi, məsələn, birdən deyirlər ki, filan kəs, məsələn, nə səsi var o zirvədədir, amma elə deyil. Hər kəsi qiymətləndirən, hər kəsi zirviyə qaldıran da, zirvədən indirən də Allahdır. Bəli. Allah əgər bir insanı ora məsləhət bilibsə, bir insanı ora layiq bilibsə, ona heç dil uzatmaq düzgün deyil. Deyil, bəli. Demək o adamın qəlbində hansısa bir nöqtəsində hər hansı bir o Allaha xoş gedən bir hərəkəti var. Var, var. Və zəhməti var, ən əsas zəhməti. Doğru deyirsən. O adamın zəhməti var ki, Allah Taala onu o zirviyə qaldırıb. Qaldırıb, doğrudan. Şikayət etmək yəni lazım səs deyil. Səs ola bilər, səs oldu, o demək deyir ki, elə səsin var, gedə otur çayxanada onun qeybətini elə. O lazımsız şeylərdir. Səsin var, lap gözəl, Allah veribdir, Allahına şükür elə və öz sənətindən, öz çox doğru. Əziyyətindən müxtələşdir onu. Yumurtanı əlavə eləyin, belə çırpa-çırpa əlavə eləyin. Siz o yumurtanı əlavə eləyənə qədər de, mən də İstəyirəm burada... İstəyirəm, biraz suyu qurusun. Tam, hə, mənim adamımsan sən. Hə. Eynən, mən də onu sulu-sulu sevmirəm. Yumurtanı da əlavə eləyirik. Qəşək onun belə ağzını bağlayırıq. O da yavaş, belə şey eləyəcək. Aha, duz istiyot əlavə elədin. Duz vurmuşam, indi... Şey, istiyot da əlavə eləyəcəm, burada elə bir yerdir. Aha, istiyot da əlavə eləyərsiz, zəhmət olmaz. Zəhmət olmaz. Nə gözəl. Və ilişimizin sonuna çox az dəqiqələrimiz qalıb. Çox təşəkkür eləyirəm sizə gəldiyinizə görə. Elgiz, çox sağ olun. Çox xoş oldu. Siz sağ olun ki, bu səmimiyyəti yaratdınız. Və həqiqətən mən biraz həssas adamım. Səmimiyyət olan yerdə rahat oldum. Çox doğru, bəli. Və verilik də gözəl alınır mənimlə. Bəli, çox gözəl idi, çox maraqlı idi. Sakit təbiətli insansız, amma içinizdə o çox maraqlı bir enerji var. Onu yansıdırsınız insana və sakit təbiətli insanlar adətən insanlar o insan... Yəni, bir söhbət eləyəndə adam belə pis floru dedi deyəcəm, bezir, sıxılır, amma sizlə elə olmadı.
Çok, her şey çok yaxşıydı. Çok teşekkür ederim. İnşallah sesiniz daha ucalardan, daha büyük zirvelerden gelsin. Seve-seve biz de baxaq, fəxr eləyək. Qarabağ torpağımızın yetiştirdiği müğənnilərdənsiniz. İnşallah ki, en güzel, sevindirici haldır ki, siz artık orada, Şuşada, öz Qarabağımızda. Üç dəfə keçirilən xarabı öbürünün içində de iştirak edilmişim. Bu en büyüsü təbrik eləyirəm. O torpağınıza, yəni siz orada doğulmuşsunuz. Allah təşəhidlərimizi rəhmət eləsin, dövlətimizi qorusun. Amin, amin. Allah qazilərimizə can sağlığı versin. Təşəkkür eləyirəm bugün bizi izlədiniz, dəyərli izləyicilərimiz, minnətdaram hər birinizə. Geyimimə görə təşəkkür eləyirəm Dispinaya, Dispina butikaya çox sağ olun, var olun. Bugün məni belə gözəl, gözəl geyimlə təmin etdiniz. Çox təşəkkür edirəm xanımlarımız. Hal-hazırda Dispinada. Yenə də orada da deyirəm endirimlər var. Girin Instagramda paylaşacağım. Baxın, tağ eləyirəm hər birini. Təşəkkürlərim Şəbiyədir. Saç makyaj çox təşəkkür edirəm Şəbim. Öpürəm və sabah yenidən görüşmək ümidi ilə Elgizdən gözəl mahnı gəlir. Hələlik.